Ayırba 24'ü izleyirsiniz. İş vaxtına devam edirik. Əvvəlcə anonslar. Rusiya sanksiyalara dözür. Avropa isə əksini iddia edir. Bəs kim haqlıdır? Erdoğan terrorçularla bağlı məlumat verib. İraqın şimalındakı əməliyyatın məqsədi açıqlanıb. Steam layihəsində qadınlar iştirak edirmi? Mövzunu müzakirə edəcəyik. FIFA Rusiyaya ödənişləri dayandırıb. Məbləğ 70 milyon dollardır. İndi isə əsas xəbərlər. Azərbaycan və Rusiya arasında iqtisadi əməkdaşlıq məsələləri üzrə hökumətlərarası dövlət komissiyasının növbəti 20-ci iclası gələn həftə keçiriləcək. Bunu Rusiyanın Azərbaycandakı səfiri Mikhail Boçarnikov bildirib. Diplomatın sözlərinə görə həmin iclasa hazırlıq müşavirəsi bu həftə olacaq. Tədbirin gündəliyi genişdir. Birgə fəaliyyət planımız var. İclas iştirakçıları əməkdaşlığın müxtəlif sahələrini müzakirə edəcəklər deyə səfir qeyd edib. Moskvada Rusiya Dövlət Dumasının spikeri Vyacheslav Volodin ilə Ermənistanın başnaziri Nikol Paşinyan arasında görüş keçirilib. Tərəflər görüş zamanı iki ölkə parlamentləri arasında qarşılıqlı əlaqələri müzakirə ediblər. Bu, Paşinyanın Dövlət Dumasına ilk səfəridir. Avropa İttifaqı Şurasının prezidenti Charles Michel Ukraynaya səfəri çərçivəsində Ukrayna Silahlı Qüvvələrinin azad elədiyi Baradyanka'da olub. Bu barədə Charles Michel Twitter'da bildirib. O qeyd edib ki, səfər elədiyi ərazilərdə vəziyyət Buça və Ukraynanın digər şəhərlərindəki kimidir. Ukrayna Xarici İşlər Naziri Dmitri Kuleba Sofiyada Bulqaristan Prezidenti Roman Radevla görüşüb. Bu barədə Ukrayna Xarici İşlər Nazirliyinin başçısı Twitter'da bildirib, görüşdə Qara Dəniz regionunda sülhün və inkişafın bərpası yolları müzakirə edilib. Hesablama Palatası Azalda yoxlamalara başlayıb. Palatanın sədri Vüqar Gülməmmədov deyib ki, elə təşkilatlar var ki, xidmətlərini belə öz gəlirləri hesabına qarşılamırlar. Onun sözlərinə görə Azalda yoxlamalar artıq 2 gündür başlayıb. Komitə sədri onu da bildirib ki, yoxlamaların iyunda yekunlaşması gözlənilir. Belə, əsas xəbərlərlə sizi tanış elədiyi digər məqamlar var, onlarla davam edək. Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan İraqın şimalında başladılan Pençe Kilit antiterror əməliyyatı barədə danışıb. Türkiyə lideri bildirib ki, ölkəsinin heç kimin torpağında gözü yoxdur. Pençe Kilit adı verilən bu hərəkatla amacımız həm Irak topraqlarını terör örgütünün tasallutundan arındırmaq, həm də ölkəmizin sınır güvenliğini garanti altına almaktır. Irak Merkezi Hükümeti ve Kuzey Irak Bölgesel Yönetimi ile yakın işbirliği içinde yürüttüğümüz bu harekata katılan kahraman askerlerimize Rabbimden başarılar diliyorum. Bu harekat vesilesiyle Türkiye'nin kimsenin topraklarında gözü bulunmadığını, tek amacının sınırlarının güvenliğini ve sınır komşularının istikrarını sağlamak olduğunu bir kez daha ifade etmek istiyorum. Pence kilit əməliyyatının birinci hissəsi başa çatıb. Son dərəcə əhatəli bir plan icra edildi. Əskərlərimizin ovqatı yüksəkdi. Antiterror əməliyyatı çərçivəsində ümumilikdə 30 terrorçu zərərsizləşdirilib. Bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar deyib. Nazir çətinliklərə baxmayaraq hədəfə çatdıqlarını qeyd edib. Hazırlanan bir planımız var. Bu Pence kilit harekatı. Metina'da, Zap'ta, Avacın Basyan'da efendim, hedefler vuruldu. Vurulmaya devam ediyor. Bu terör örgütünün bütün barınakları, sığınakları, korunakları, sözde karargahları, silah depoları, efendim, bilinen ne varsa bunların hepsi şu anda şu ana kadar ateş altına alındı. Bir taraftan hava kuvvetlerimiz yoğun bir çalışma yaptınız. Bu konuda hem pilotlarımızı hem de siz komutanlarını ve destek sağlayan tüm arkadaşlarımızı canı gönülden kutluyorum. Hava Kuvvetleri Karargahı'nda efendim, işte bizim bu Muharip Hava Kuvvetleri'nde ve diğer tüm işte filolardaki arkadaşlarımız canı gönülden çalıştılar, çalışıyorlar. Bu İHA'larımız, SİHA'larımız gerçekten önemli işleri yaptılar, yapacaklar. Ateş destek vasıtalarımız gayet başarılı. Fırtınalar, çok damla katarlar. Şu ana kadar gelişmeleri, hedefleri gayet güzel, başarılı şekilde vurdular. 40 yıldan beri ülkemizin, milletimizin başına musallat olan bu terör belasını asil milletimizi kurtarmakta, bu beladan kurtulmakta arkadaşlarım kararlıyız. Ve dolayısıyla en son terörist etsa getirinceye kadar da bu mücadelemiz aralıksız devam edecek.
İndi fərqli bir mövzunu işıqlandıracağıq. Təhsildə müasir metodların tətbiqini nəzərdə tutan STEAM layihəsindən danışmaq istəyirik. STEAM mütəxəssisi məktəblilərə robotlaşma, kodlaşma və onun mexanizmini öyrədir. Bizi maraqlandıran bir sıra suallar var. Qadınlar necə bu STEAM layihələrində yer alırlarmı ümumilikdə? Qadınların iştirakı hansı səviyyədədir? Həmkarımız Faiq Kərimoğlu ilə bağlantı qurub bu sualımıza cavab tapmağa çalışacağıq. Faiq, hər vaxtın xeyir. Hər vaxtın xeyir Fidan, hər vaxtın xeyir Rəhman, hər ikinizi təkrar salamlayıram. Bəli, verdiyin suala bu canlı yayımda, bu canlı bağlantıda aydınlıq gətirəcəyik. Öncə STEAM-lə bağlı tamaşaçılara verdiyin o qısa məlumatın üzərində bir neçə informasiyanı da əlavə etmək istəyirəm Fidan. Məktəblərdə təhsil alan şagirdlərin bacarıqlarında sırf kreativlik, əməkdaşlığın inkişaf etdirilməsi, müxtəlif proqramların proqramlaşdırma dillərini tətbiq etməklə informasiya və kommunikasiya texnologiyaları sahəsində avadanlıqlardan istifadə edə bilmə qabiliyyətini artırır STEAM mütəxəssisləri. Məktəblərdə və bir məqamda qeyd eləyək ki, 2019-cu ildən Azərbaycanda Heydər Əliyev Fondunun dəstəyi ilə STEAM Azərbaycan layihəsi həyata keçirilir. Bugün isə BMT-nin inkişaf proqramı Azərbaycanda bununla bağlı sırf bu layihənin qadınların rolu barədə bir dəyərmi masa keçirilib. Həmin dəyərmi masada iştirak edən mütəxəssislərdən biri hazırda bizim yanımızdadır. İndi canlı yayıma qoşulacaq. Bizdən ətraflı məlumatı ondan alacağıq və ən əsası dəyərmi masada hansı məsələlər müzakirə olunub. Bunu da Maral xanımdan soruşacağıq. Hoş gəlmişsiniz canlı yayımıza. Çox sağ olun. Salam. Öncə dəyərmi masada hansı məsələlər müzakirə etdi? Sırf bu STEAM layihəsində qadınların iştirakı barədə. Biz ümumiyyətlə ancaq bu layihə haqqında yox, ümumiyyətlə qadınların Azərbaycanda STEAM sahəsində rolu haqqında dəyərmi masadır. Yəni dövlət qurumları, vətəndaş cəmiyyəti və biznes strukturlarından nümayəndələr var və bu çox ciddi bir və çox yaxşı bir təşəbbüsdür. Çünki bu təşəbbüsdə biz həqiqətən öz problemlərimiz haqqında açıq danışa bilərik və danışa bilərik həqiqətən qadınlara STEAM sahəsində daha güclü olmaq və daha yaxşı inkişaf eləmək üçün nələr lazımdır. Məsələn, biz indi bitirdiyimiz BMT-nin inkişaf proqramı çərçivəsində bitirdiyimiz mentorluq qadınlara, yəni qadınların qadınlara mentorluq proqramı yəni haqqında onun bu proqramın yəni finalıdır. Bu proqramda biz peşəkar qadınlar, hansılar ki STEAM sahələrində artıq o sözünü deyiblər və karyeraları var. Onlar daha gənc, bu sahəyə gəlmək istəyən ya da ki marağı olan qadınlara, onlara mentorluq keçirlər. Yəni bu sahəyə gəlmək üçün, texnologiya sahəsinə gəlmək üçün rol modellər yaradır bu proqram ki, bu gənc qızlar, onlar bu sahəyə gələndə onların artıq qabağında bir model olsun, bir yəni danışa biləcəyi, öz problemlərini, öz yəni hansı məqsədlərə gəlmək istədiyini bu insanla bölüşə bilərlər və karyera tövsiyələri alırlar onlardan və bu proqram məncə çox uğurlu keçdi və mən istərdim ki, belə proqramlar daha çox olsun. Bu sayda kifayət qədər araşdırmalarınız var bildiyimiz qədərinə. Bax, ümumi olaraq mənzərəni qiymətləndirsək, hazırda ölkədə vəziyyət necədir? Bu sayda sırf STEAM sahəsində qadınların iştirakı baxımından soruşuram. STEAM sahəsi, yəni bu elm, mühəndislik, riyaziyyat, yəni bunlardan Bu kimi sahələrdir və burada bir neçə mərhələlər var. Yəni qızların tədrisi, təlimi. Yəni qızlar məktəbə gedirlər və orada məsələn onlar fikirləşə bilərlər ki, okey, oğlanlar riyaziyyata daha yaxşıdırlar, qızlar o qədər də yaxşı deyillər. Amma biz nəyi görürük? Biz görürük ki, qızlar bizim ölkədə və dünya üzrə qızlar oğlanlardan eyni səviyyədə bilik alırlar və onların bilik səviyyəsi eyni səviyyədədir və məsələn indi biz dəyərmi masada eşitdik. Dövlət qurumlarından biri dedi ki, bizim təhsil sahəsində balans əslində qadınlara daha üstünlük verilir. Yəni, qadınlar daha çoxdur və qadınlar daha çox gəlir STEAM sahəsinə. Və bu əslində, yəni Azərbaycanda qadınların sayı daha çoxdur STEAM sahələrində, nəinki, məsələn, başqa ölkələrdə. Bizim, məsələn, elm qurumlarında qadınların sayı qat-qat daha çoxdur. Yəni müəllimlərin sayı daha qat-qat daha çoxdur nəinki kişilərdən.
Lakin bu demək deyil ki, qadınlar STEM sahəsinə gələndə, məsələn, texnologiya sahəsinə gələndə, bu texnologiya sahəsini, yəni tədrisdən, təlimdən sonraki mərhələni deyirik ki, onlar orada qalırlar. Yəni burada problem yaranır. Niyə? Çünki qadın ailə qurur, uşaq, yəni uşaq dünyaya gəlir, ana olur və burada konfliktlər yaranır qadının yəni seçimləri ilə bağlı. Və biz hal-hazırda istəyirik ki, qadınlar icmalaşsın. Yəni, qadın qadına kömək eləsin, hansılar ki, artıq texnologiya sahəsindədirlər. Bu qadınlar, obri qadınlara, hansılar ki, bu texnologiya sahəsində çətinlik çəkirlər, ya da ki, özlərini o qədər də möhkəm hiss eləmirlər ki, onlar da qoşulsun və həvəslənsinlər ki, qalsınlar bu sahədə. Mən sizə təşəkkür edirəm məlumatları bizdən paylaşdığınıza görə, canlı yayımıza da qoşuldunuz. Rəhman və Fidan, bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, biz STEM layihələrində qadınların rolu məsələsini tamaşaçılarımıza çatdırırdıq. Bizdən bu qədər. Faik, biz sənə minnətdarıq. Çox sağ ol. Təşəkkür edirik. Əməkdaşımız Faik Kərimoğlu birbaşa bağlantıda idi. STEM layihəsi ilə bağlı son yenilikləri, nəzərdə tutulan məsələləri və burada xüsusilə qadınların rolunu, aktivliyini danışdı. Çox məlumatları bizimlə bölüşdü. Təbii, orada Faikin qonağı çox maraqlı bir məqama toxundu ki, qadın qadına kömək eləsin. Biz bunu daha çox təbliğ eləməyə çalışırıq. Son dövrlər Azərbaycanda da siyasi təhlillərdə xanımların xüsusi yeri var. Məhz o cür xanımlardan birini, siyasi şərhçilərdən birini studiyamıza dəvət eləmişik. Yeganə Hacıyeva studiyamızdadır. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Bizim sizinlə danışacağımız mövzu Ermənistanın baş nazirinin Rusiyaya səfər eləməsi və Vladimir Putinlə görüşüdür. Və bu görüşdə bizim üçün, Azərbaycan üçün maraqlı məqamlar da kifayət qədər oldu. Çünki görüşdən sonra mətbuata açıqlamalar oldu, birgə bəyanat səsləndirildi. Gördük ki, bizim də maraqlanacağımız bir sıra detallar var. Elə bu barədə istəyirdik ki, sizinlə söhbət aparaq. Öncəliklə, dəvətə görə təşəkkür edirəm. Təqdimata görə də həmçinin. Siz də haqqında qeyd etdiyiniz görüş əlbəttə Azərbaycanın diqqətindədir. Çünki bir mənalı olaraq bizim maraqlarımızın ifadəsi üçün və bizim maraqlarımızın ətrafında baş verən proseslərlə bağlıdır. Öncəliklə, onu qeyd edim ki, Ermənistanın nümayəndə heyəti Moskvaya təxmini bir cümlədə biz belə adlandıra bilərik ki, bu siyasi hərbi elitanın Moskvaya səfəridir. Çünki nümayəndə heyətini izləyəndə biz görürük ki, nümayəndə heyətinin içində kimlər var? Məsələn, Ermənistan baş nazirinin birinci müavini, Təhlükəsizlik Şurasının rəhbəri, Təhsil naziri, Ədliyyə naziri və digərləri. Bu formada bir də hərbi elita adlandırdığımız məhz hərbi belə deyək, institutlardan Müdafiə Nazirliyinin bir neçə vacib simaları və Müdafiə Nazirliyinin, həmçinin onu qeyd edim ki, siyasilərdən Xarici İşlər Naziri və Xarici İşlər Nazirinin ketimeti məsələləri üzrə rəhbəri və həmçinin də Təhlükəsizlik Şurasının rəhbəri kimi Müdafiə Nazirliyində Təhlükəsizlik Şurası üzrə, yəni məsələlər, yəni bir-biri ilə əlaqəlidir bu iki, biri Xarici İşlər Nazirliyində, biri Təhlükəsizlik Şurasında, digəri isə Müdafiə Nazirliyində, həmçinin və digərlər, yəni ümumilikdə 9 Müdafiə Nazirliyindən sima. Yəni bunun bir mənalı olaraq bu 20-yə yaxın fərd Moskvaya məhz çox vacib mövzuların müzakirəsi üçün səfər etdiklərini qeyd edirlər. Öncəliklə, konkret olaraq səfəri və bizim maraqlarımızın ətrafında gedən prosesləri şahidməmişdən öncə onu şahidməliyik ki, biz son zamanlar Ermənistan baş naziri də daxil, Ermənistanın spikeri də daxil və digərlər də daxil, hətta belə deyək də, yeni seçilmiş şəxslər də daxil, hamısından belə bir mesaj eşidirik ki, bu mesaj təxminən bu istiqamətdədir ki, bizim Rusiyanın aydınlaşdıracağımız məqamlar var. Yəni, bugün üçün Ermənistan siyasi elitasının Rusiyanın aydınlaşdıracağı məqamlar varmış və bu qədər də elita, belə deyək, hərbi siyasi elita bu məqamları aydınlaşdırmaya gedir. Əlbəttə, bu Ermənistanın daxildə bəzi proseslərin təqdimatında istifadə etdiyi təbliğatı üçün vacibdir, amma biz fərqindəyik ki, Rusiyadan, Ermənistanın aydınlaşdıracağı məqamlar yoxdur. Qarşılıqlı Rusiyanın onlardan tələb etdiyi məqamlar, onlara təklif etdiyi məqamlar və bunun əhatəsində gedən proseslər. Öncəliklə, qeyd etmək lazımdır ki, görüş, baş nazirin Rusiya rəhbərliyi ilə görüşü və prezidentlə görüşü bir mənalı olaraq üç tərəfli razılaşmanın detalları. Yəni, Ermənistan-Rusiya münasibətlərinin kənarda həm də üç tərəfli razılaşmanın detalları haqqında. Onu qeyd etmək lazımdır ki,
post-müharibə adlandırdığımız bu yeni reallıqlarda tək işgək formatı üç tərəfli razılaşma. Bu format həmçinin Rusiya və Ermənistan münasibətlərində tənzimləyir və regionda bütün ölkələrin, belə deyək, konfliktli ölkələrdən söhbət gedir Ermənistan, Azərbaycan və region iştirakçısı, yəni qonşu ölkələrdən söhbət gedir Türkiyə və Ermənistan və s. Yəni bu üç tərəfli razılaşma ümumi bir hamının maraqlarının bu və digər formada təmsil olunduğu, amma total olaraq Azərbaycanın maraqlarına xidmət edən formatı və bu format işləyir. Yəni ki, siz də bu mövzuda sual verəcəksiniz. O anlamda ki, məsələn, Rusiya Prezidenti Vladimir Putin həm də qeyd etdi ki, belə deyək, yeni reallıqlarda, yəni üç tərəfli format çərçivəsində, üç formatı iqtisadi formatdan söhbət gedir, aktiv işləyir və uğurla fəaliyyətinə bağlı məqamları da vurğulayıblar. Biz elə onu da soruşmaq istəyirdik ki, uğur dedikdə, uğurlu fəaliyyətə başlama dedik ki, tam olaraq nəyi nəzərdə tuturlar? Çünki biz çoxları, məsələn, sizin əmkarlarınız qeyd edilir ki, hələ ortada istənilən nəticə yoxdur. Amma onlar öz danışıqlarında, xüsusilə də Vladimir Putin, bunu vurğuluyor. Öncəliklə, prosesləri dərindən izləyən insanların hansı proseslərinin getməsindən xəbəri var. Bir, prosesləri dərindən izləyən, bir də prosesləri mediyadan izləyən. Bunlar iki fərqli fikirləri olan, proseslər haqqında iki fərqli təqdimatları olan insanlardır və dərindən izləmədən hər hansı bir prosesin getməsi haqqında ancaq mediyadan oxumaqla bilmək olmur. Bunu qeyd etmək, bu sizin digər ekspertlərlə bağlı səsləndirdiyiniz fikirlərdir. Öncəliklə, üç tərəfli razılaşmanın imzaladığı gündən başlayaraq, 2021-ci, yəni 10 noyabrdan sonra 2021-ci il yanvar ayındakı görüşdən sonra üç tərəfli razılaşmanın bir neçə bəndlərindən aktiv proses başlayıb. Bu, iqtisadi layihələrdən bağlıdır. Və bu iqtisadi layihələr kommunikasiyaların açılması, kommunikasiyaların açılması istiqamətində, yəni xəritə boyu, yol boyu, bu nəqliyyat xətləri boyu, infrastrukturların hazırlanması, aeroportların salınması ki, biz Azərbaycanda bunu saya bilərik, Zəngəzur dəhlizi və layihəsi ətrafında bu qədər geniş işlər, Füzuli aeroportu, Zəngilanda tikilən aeroportlar və s. Bunların hamısı bu layihə çərçivəsindədir ki, əlbəttə bu bizim fərqli təqdim etdiyimiz bir məqam da olsa, amma bu eyni proseslərdir və bu proseslər heç vaxt dayanmayıb. Amma, məsələn, Ermənistan tərəfini, istər Rusiya tərəfini, istər Gürcüstan tərəfini ki, siz yəqin ki, xatırlayırsınız, üç tərəf, üç üstə gəl, üç formatında Gürcüstan bir neçə dəfə rəsmi səviyyədə, hətta baş nazir və prezident səviyyəsində bu formatda olmadığını gedir. Amma gəlin, real prosesi dəyərləndirək. Gürcüstan doğrudan da üç üstə gəl, üç formatında mövcud deyil, iştirakçı deyil və s. İştirakçıdır. Əlbəttə iştirakçıdır. Ümumiyyətlə, Cənubi Qafqazdan keçən kommunikasiyalarda Gürcüstan necə iştirakçı olmaya bilər? Əgər qonşularla, yəni bu xətt, bu təxminən bilsiz nə yaxşıdır, proses bir reysin üstünə düşüb və bu reys gedir. Bu vagona kim minəcəksə, yəni bu qatarı kim minəcəksə, minəcək, minməyənsə daha sonra istifadəçi şərtləri altında hamı kimi daha artıq pul ödüyüb gələcək. Yəni bu anlamdan Gürcüstanın özünün daxildə Rusiyanın münasibətləri fonunda cəmiyyətə yönəlik təbliğatında nəyi necə istifadə etməsindən asılı olmayaraq bu proseslərdə var. Amma digər tərəfdən gəlin, həm də qeyd edək ki, doğrudanmı Gürcüstanın Rusiyayla üç üstə gəl, üç formatında belə deyək də iştirak etməməsini təqdim etdiyi səbəb doğrudanmı Rusiyadır? Axı iki tərəfli münasibətlərdə onların il, bir il ərzində 2 milyard yarımdan çox belə deyək mal dövriyyələri var. Onda bunu, yəni bu həmin Rusiya deyil. Və yaxud da üç tərəfli, üç üstə gəl, üç formatında Rusiya ilə əməkdaşlıqda maraqlı deyil, amma digərində maraqlı. Amma Ermənistanın üç üstə gəl, üç formatı çərçivəsində belə deyək də göstərməyə çalışdığı və ümumilikdə bu üç üstə gəl üç formatının təhlükəsizliyini təmin edən və formatın özünü təmin edən üç tərəfli razılaşma Azərbaycan, Ermənistan və Rusiya arasında. Baxın, Rusiya və Azərbaycanın yanaşması burada tam aydındır. Biz ilk gündən iqtisadi və təhlükəsizlik məsələlərin, siyasi iqtisadi və təhlükəsizlik məsələlərin paralel getməsində maraqlıyıq. Ermənistan iqtisadi və siyasi məsələlərdə iqtisadi məsələlərdə birbaşa, siyasi məsələlərdə qismən, təhlükəsizlik məsələlərində ki, sıfır iştirakçılıqda maraqlıdır, bu onun təqdimatıdır. Amma bu belə olmur. Bu niyə belə olmur? Baxın, 3+3 formatında Türkiyə, İran, Rusiya və 3 region ölkələri və bunların hamısının marağı bu, belə deyək, kommunikasiyalar çərçivəsində Azərbaycanın regiona cəlb etdiyi maliyyə və digərlərinin də maliyyəsi, Türkiyənin maliyyəsi, İranın maliyyəsi, Rusiyanın özünün maliyyəsi, bunların hamısı ancaq Rusiyalı sülh məramların regionda sülhə nəzarət, yəni bilirsiniz də, onlar da bəzən hansı qüsurlu, hansı müəyyən belə deyək, su istifadələr və s. Yəni tam deyə bilmərik ki, onlar sülhə nəzarət olaraq mükəmməl şəkildədir. Və bu, belə deyək də, bu qədər 3-4 erməni yaraqlısının bu qədər geniş bir
belə deyək, maliyyəyə, maliyyənin sual altına alması, şübhələndirməsi və digər maliyyələrin cəlbi ilə bağlı. Yəni demək istədiyim odur ki, Azərbaycan tərəfinin bu 3+3 formatından kənarda, həm də 3 tərəfli razılaşmanın həyata keçirməsində vacib qoyduğu məqamlar var. Bu proseslər tamam reysin üstündə aydın gedənə qədər delimitasiya və demarkasiya məsələlərinin həlli, ən vacib məsələ, üçüncü, üç tərəfli razılaşmanın 4-cü bəndi, yaraqlar Qarabağdan çıxmalıdır. Yəni, bunun heç bir təqdimat üsulu yoxdur və bugün üçün Rusiyanın, Rusiya sülh məramlarının 1-8 ayda təqdim etdiyi məqamların hamısı artıq özünü tükədib. Yəni, orada artıq variant yoxdur ki, onlar təqdim etsinlər ki, nəyi necənin üstündə. Yəni, bu yüzdən Rusiya prezidenti ilə Nikol Paşinyanın müzakirə etdiyi və burada razılaşdığı məqamlar olub. İndi sual verə bilərsiniz ki, Nikol Paşinyan və yaxud da Ermənistan burada nə qədər səmimidir ki, bu sualın cavabı yoxdur. Bu sualın cavabı yoxdur. Məcburiyyət, məcburiyyət, məcburiyyət. Səmimidir deyəndə Nikol Paşinyan, bilmirəm nə qədər səmimi ola bilər, çünki ölkəsində də proseslər öz istədiyi kimi getmir. Ən azı üzdən belə görsənir. Müxalifətin bir aktivliyi var. Az sayda da olsalar, xalq onları çox dəstək eləməsə belə, nəsə eləməyə çalışırlar. Çünki Moskva səfəri qabağı bir toplan aksiya keçirildi və həmin aksiyaya hətta Ermənistanda müharibə iştirakçılardır, bir neçəsi cəlb olundu. Bundan başqa belə bir iddia səsləndi ki, Paşinyan qondarman rejimin rəhbəri ilə də görüşüb və qondarman rejimin rəhbəri deyib ki, Qarabağın müstəqilliyi ilə bağlı geri addım atmasın və s. və ilaxır. Ondan sonra Moskvaya gəlib. Bu baxımdan Ermənistandakı vəziyyəti necə qiymətləndirir? Öncəliklə, Ermənistanın son 44 günlük vətən müharibəsindən sonra bu etiraz landşaftını dəyərləndirəndə çoxlu maraqlı məqamlar bizə çıxır və onlardan ən birincisi, yəni bir neçəsi var, amma ən birincisi məhz bu etirazların Nikol Paşinyanın özünün xeyrinə işləməsidir. Nikol Paşinyanın ümumiyyətlə çox yaxşı bir PR şirkdir. Siz hamımız bilirik ki, o siyasi fəaliyyətini həmişə sosial media üzərindən aparıb və digərlərinin təşkil etdiyi mitinglərdə həmişə aparıcı olub. Yəni onun indi siyasi belə deyək, elitası belə digər qrupların iştirakçılığıyla ümumi bir koalisyon, yəni onun ətrafında 10 güvəndiyi bir şəxs, müəyyən postlara etibar eləyə biləcək 10 güvəndiyi bir şəxs yoxdur və hazırladığı bir şəxs yoxdur. Bu məsələnin bu tərəfi. Amma ümumilikdə gəlin baxaq, ümumi bir dəyərləndirmə aparaq və qrupları dəyərləndirək və bu qrupların istəklərini və bunun prosesə təsir formalarını dəyərləndirək. Kimlər etiraz edir? Siz də az öncə qeyd etdiyiniz kimi Ermənistanda 30 ildən çoxdur üst simasını itirmiş qrup. Və o qrupların dəstəkçiləri və onların hamiləri kimlərdir? Daha öncə İndiki hakimiyyətin və indiki xalqın küçədə etiraz edənlərin məhz korrupsioner adlandırıq və hakimiyyətdən qovduğu qruplar. Sargisyan, Sargisyana bağlı qruplar, Köçəryan, Köçəryana bağlı qruplar və s. və ilaxır. Yəni, bu cəmiyyə zətən özünün legitimliyini Ermənistan cəmiyyətində itirib. Amma bu etirazlar Nikol Paşinyan onun üçün vacibdir ki, onun adının ətrafında bir belə deyək də, müharibəni başlamış ölkənin rəhbərindən kənarda bir demokrat, hamının yaratdığı bir demokrat imici var və bu göstərir ki, baxın da, etirazlar olur, etirazlar eləyir, xalq tələb eləyir, seçkilərə gedirik və mən seçkilərdə qalib gəlirəm. Bu məsələn bu tərəfi. İkinci bir məqam bu etirazların özü digər siyasi anlamdan, yəni indi dəyərləndirdiyimizdən, ictimaidən kənarda, həm də siyasi anlamda Nikol Paşinyanın xeyrinədir. Necə? Baxın, Brüssel öncəsi etirazların təşkilatçıları kimləri idi? Yəni, ümumi dəyərləndirmə. Nikol Paşinyanın yaxın insanları. İndi məntiqi olaraq sual yaranır ki, Ermənistan hakimiyyəti o qədər mi demokratik? Ümumiyyətlə, Ermənistan xalq, cəmiyyət olaraq demokratiya onlara nə qədər, o adı necə onlara şamil etmək olar? Yəni, 20-ci əsrin ən çox soyqırımı törətmiş bir xalq və ən əsası soyqırımı ictimai legitim hesab eləyən və bunu qəhrəmanlaşdıran bir xalq üçün demokratiya aydın məsələdir deyil. Amma məhz Brüssel öncəsi də bu görüşlərin, etirazların təşkili ilə Nikol Paşinyan ora xalqın bir sifarişi var, sosial bir sifariş var görüntüsü ilə getməyə çalışırdı. Moskvaya da yenisi ilə getməyə çalışırdı. O yüzden indi Ermənistana gedən proseslər Nikol Paşinyanın birbaşa da olmasa subliminal mesajları və ətrafı ilə bağlı mesajlaşma ilə həyata keçdiyi qənaətidir. Bu ona müəyyən bir anti nəyisə gətirəcək, ona əmin deyiləm. Yeganə xanım, gəlin bu görüşün ümumi məğzinə də bir toxunaq sonda. Sərhədlərin delimitasiyasından bağlı razılığa gəliblər. Bu prosesi sürətləndirəcək. Bəli. Öncəliklə, sərhədlərin delimitasiya və demarkasiya məsələsində real vəziyyət necədir, bunu dəyərləndirmək lazımdır. Azərbaycan öz sərhədlərini sərhəd boyunca, Ermənistan sərhədi boyunca demarkasiya edib və demarkasiya, üzr istəyirəm, Azərbaycan, Ermənistan və Azərbaycan sərhədi boyunca vacib
belə deyək, yerlərdə demarkasiya edib və delimitasiya isə beynəlxalq aktorlarının iştirakının həyata keçməsi vacibdir. Biz zaten sərhədimiz haradadır bilirik. Bizim sərhədlərimizdə bizim sərhəd qoşunlarımız yerləşir. Biz orada Azərbaycan dövlətinin mövcudluğu üçün sərhəd və gömrük xidməti üçün nə mümkündürsə onu hamısını etmişik. Bu proses bizim tərəfdən həyata keçib. Amma ümumi bir daha sonra üstündə müəyyən belə deyək də digər proseslərin başlamaması üçün ki, biz bu prosesləri bir il yarımda artıq görürük Ermənistan istər Fransanın vasitəsilə. Ya məsələn, baxın, hər hansı bir Avropa Birliyi ilə proseslər başlayan kimi sərhəddə müəyyən bir gərginliklər olur. Ermənistan tərəfi bunu deyir ki, Azərbaycan etdi və digər tərəfdən Ermənistan müxalifəti deyir ki, bunu belə deyək ki, Rusiya Ermənistana təzyiq etmək istəyir və s. və ilaxır. Yəni, müəyyən bir təqdimatlar var və bu təqdimatların üzərindən bir il yarım idi ki, 30 ildən çox ölmüş ATƏT-in Minsk qrupunu diriltməyə çalışan bir proseslər var idi. Amma bu proseslər heç nəyə yaramadı. İndi də aydın məsələdir ki, bu sərhəddə, məsələn, Ermənistan-Azərbaycan sərhədindən bağlı delimitasiya və demarkasiya prosesləri getməmiş, burada sülh və stabillik üçün bazı əsaslar, belə deyək də, bazı əsaslar belə təhlükədədir. Amma bu heç bir halda Azərbaycan tərəfinin pozisiyasının, mövqeyin zəiflədən və yaxud da nə edən məqamlar deyil. Amma bunu istifadə edən məqamlar var. Baxın, istənilən ciddi bir görüş ərəfəsi istər Avropa Birliyi, istər Rusiyada və yaxud Amerika Birləşmiş Ştatlarından bu sərhədə bir gərginlik var və bu gərginlik də istifadə olunur. Odur ki, və baxın, Ermənistan tərəfinin sərhəddəki delimitasiya və demarkasiya məsələlərinin ləngitməsinin əsasında nə durur? Rusiya tərəfi bizim yanımızdadır. Yəni, ən azından Azərbaycan sərhəbi, Azərbaycan vətəndaşı necə fikirləşir? Vaxta məmuru necə fikirləşir? Rusiya bu və ya digər formada Ermənistanı bu mövzuda dəstəkləyir. Putinin bu görüşü və bu görüşdə xüsusi delimitasiya və demarkasiya məsələsində hələ may ayından formalaşmış, amma indiyə qədər aktivləşməmiş sərhəd məsələləri üzrə komissiyanın işinin tez asanlaşdırılması və tezləşdirilməsi təklifi sırf bununla bağlıdır. Putin oradan net mesaj verdi ki, bu məsələdə Rusiyanın çəkiləcəyi tərəfi yoxdur. Amma bunun da bir əsası var. Bu, heç bir halda Rusiyanın və yaxud da Ermənistanın istəyi ilə bağlı deyil. Burada sülh və stabillik hamının marağındadır. Bura Amerika Birləşmiş Ştatları da aiddir, bura Avropa Birliyi də aiddir, bura Rusiya da aiddir, digər oyunçular Azərbaycan, Türkiyə və s. Amma indiki dövrdə belə bir məqam var ki, Rusiya ilə Qərbin bir maraq toqquşması var, Qərbin sanksiyaları var və s. Əlbəttə, bu siz maraqlı məqama toxunsanız da, amma məsələ ondadır ki, Cənubi Qafqaz mövzusunda bu çox işləməyən bir məqamdır. Çünki burada zaten bloklanıb. Ukraynanın bağlı, yəni o Qara dəniz hövzəsi, Azov dənizi hövzəsi kommunikasiyaların bloklanması istiqamətində ikinci bir kommunikasiya, bloklanmış kommunikasiya, yəni Cənubi Qafqazda heç kimə lazım deyil. Yeganə xanım, hələlik lazım deyil. Çox sağ olun, biz sizə təşəkkür edirik. Siyasi şərhçi Yeganə Hacıyeva studiyamızın qonağı idi. Putin Paşinyan görüşündən gələn nəticələri dəyərləndirdik. Belə qərara gəliblər ki, sərhədlərin delimitasiya prosesi sürətləndirilsin, buna start verilsin. Görək hadisələrin gedişatı bizə nəyi deməyə əsas verir. Şu vaxtı proqramı davam edir. Rusiya prezidenti Vladimir Putin qərb ölkələrinin sanksiyalarla istədikləri məqsədlərinə çata bilməyəcəyini bildirib. O deyib ki, ölkə iqtisadiyyatı təzyiqlərə tab gətirdi. Vəziyyət getdikcə stabilləşir. Digər tərəfdənsə, Avropa İttifaqının sədri Ursula von der Leyen Rusiyanın iflasının an məsələsi olduğunu açıqlayıb. Onun sözlərinə görə, Rusiya iqtisadiyyatı sanksiyalardan ciddi zərər görüb. Bəs görəsən kim haqlıdır? Rusiya iqtisadiyyatı çökür, yoxsa vəziyyət Vladimir Putinin dediyi kimi həqiqətən də yaxşıdır? Rusiya-Ukrayna müharibəsi başlayandan bu yana Avropa İttifaqı Moskvaya qarşı 5 sanksiya paketi tətbiq edib. Demək olar ki, Rusiya iqtisadiyyatının bütün sektorları Qərbin təzyiqi ilə üzsədi. Rusiya prezidenti Vladimir Putin isə ölkəsinin təzyiqlərə tab gətirdiyini və rublun gücləndiyini deyir. Onun sözlərinə görə Qərb istədiyinə çatmadı. Üstəlik, bu sanksiyalar onları tətbiq edənlərə də ziyan vurdu. Ancaq hazırda Rusiyada illik inflyasiya 17,5%-dir. Bundan əvvəl isə Rusiya Mərkəzi Bankı vəziyyəti normallaşdırmaq üçün faiz dərəcələrini artırmalı olmuşdu. İqtisadçı Elçin Rəşidov bildirdi ki, sanksiyaların uğursuz olduğunu demək olmaz. Çünki hazırda Rusiyanın ticari xəritəsi kiçilib və innovativ sahələr zərər görüb. Sanksiyalar təsirsiz ötüşəcəkdir. Təbii ki, bu yanlışdır. Onlar yalnız Rusiya iki şeyi güdürlər orada. Rusiya iqtisadiyyatını kiçiltmək və buna nail olacaqlar. Həm orada məşğuliyyətin səbəbinə məşğuliyyəti azaldacaqlar, həm də iqtisadiyyatı kiçildəcəklər. Bu birinci məsələdir və buna nail olacaqlar. İkinci məsələ odur ki, müəyyən texnologiyalar var ki, müharibə dövründə onun Rusiyaya transferinin qarşısını alacaqlar və beləliklə Rusiyanın davamlı olaraq ordusunun
silahlanması, itirilən silahların yerinin əvəzlənməsi. Yəni, əsas məsələ hədəf budur. Avropa İttifaqı Rusiyanın bank və enerji sektorunda məhdudiyyətləri nəzərdən keçirir. İttifaq hazırda neftin növbəti sanksiyalar paketinə daxil edilməsinə imkan verəcək yeni mexanizmlər hazırlayır. Avropa Komissiyasının sədri Ursula von der Leyen deyib ki, sanksiyalar Rusiya iqtisadiyyatına hər həftə daha da dərin zərbə vurur. İxrac 70% aşağı düşüb. Hazırki proqnozlar Rusiyanın ümumdaxili məhsulunun 11% azaldığını göstərir. Onun sözlərinə görə Rusiyanın iflası an məsələsidir. İqtisadçı Xalid Kərimli isə bildirdi ki, indiyədək tətbiq olunmuş sanksiyalar və yolda olan 6-cı sanksiya paketi Rusiyadan çox qərb ölkələrinə zərər vuracaq. Qərbin imtina elədiyi nefti Rusiya Hindistana satmağa başlayıb. Hindistan, məsəl üçün, ötən il cəmisi il ərzində 16 milyon barel Rusiyadan neft almışdısa, sanksiyalar başlayanın 2 həftə ərzində artıq bu 13 milyon barel almışdı. Üstəcə əldə tətbiq edilən sanksiyalar qiymətləri bahalaşdırır. Yəni bu iki amil həm Çinin ticarətinin davam etməsi, həm Hindistanın yeni alıcı kimi formalaşması, üstəgəl qiymətlərin kəskin bağlaşması onu gətirib çıxarır ki, Qərbin tətbiq elədiyi sanksiyalar Rusiyanın gəlirlərini artırmış olur. Son bir ayda rubl dollara nisbətdə dəyərinin 40%-ni itirərək valyutanı Rusiyadan kənarda faktiki olaraq yararsız hala salıb. Ancaq son günlər rubl yenidən dirçəlməyə başlayıb. Həmçinin Rusiya Mərkəzi Bankı faiz dərəcələrini aşağı salır. Nəzər almaq lazımdır ki, Avropa İttifaqının 6-cı sanksiya paketi hələ ki qüvvəyə minməyib. Bu sanksiyalar təsdiqləndikdən sonra rublun və Rusiya iqtisadiyyatının vəziyyəti daha aydın bilinəcək. Davam edirik. Rusiya-Ukrayna müharibəsi də davam edir. Deməli, biz gözləyirdik ki, tərəflər hansısa şəkildə razılığa gələrlər, bəlkə hansısa məqamda bir sülhün belə deyə, danışıqları aparıla bilər, amma hazırki gedişat bunu deməyə əsas vermir, hərbi əməliyyatlar davam edir. Bu arada Ukraynaya səfər eləyənlər də var, Avropa ölkələrindən xüsusilə də. Avropa İttifaqı Şurasının prezidenti Charles Michel Ukraynaya səfər eləyib, Kiyevdə səfərdədir. Və o hətta qeyd edib ki, Twitter səhifəsinin açıqlamasında Avropanın qəlbindəyik, yəni Kiyevə səfər eləmişik. Siyasi şərhçi Sədrəddin Sultan indi bizi bir başa bağlantıda gözləyir. Səfərin nəyi dəyişə biləcəyini soruşacaq. Sədrəddin bəy, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Sədrəddin bəy, elə qısa konkret soruşaq, çünki 4 dəqiqədən çox vaxtımız yoxdur. Bu sual aydınlıq gətirək ki, Avropa Şurası, Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin hazırda Kiyevdə olması nəyi dəyişəcək? Charles Michelin Kiyevdə olması ilk növbədə Ukraynanın hakimiyyəti üçün siyasi dəstəkdir. Və bu siyasi dəstəkdən başqa eyni zamanda bilirsiniz, Ukraynanın Avropa İttifaqına üzv olması üçün ikinci sorğu göndərilir. Ola bilsin, bu sorğuda növbəti yaxın günlərdə Avropa İttifaqına təqdim olunur. Charles Michelin regiona, yəni Ukraynaya səfəri həm də bir sıra məsələlərə İttifaq rəhbərinin gözü ilə baxılmasıdır. Bilirsiniz, Ukraynadakı bütün hadisələr Avropa İttifaqı ilə əlaqələrinin inkişafından, yaxud əməkdaşlığı başlamasından, müqavilələrin imzalanmasından başlayır. Ona görə də Ukraynanın perspektivdə Avropa İttifaqının üzvlüyü, Rusiya ilə münasibətlərin tənzimlənməsi və gələcəyi Avropa İttifaqından asılı. Gələcəyi Avropa İttifaqından asılı olan Ukraynanın vəziyyətini, iqtisadi, siyasi, hərbi vəziyyətini, eləcə də döyüşləri görmək üçün Charles Michel Ukraynadadır. Bu həm də Rusiya üçün növbəti sanksiyalar paketinin hazırlanması üçün bir səfərdir. Çünki Rusiya üçün hazırlanacaq sanksiyalar paketində Ukrayna tərəfinin mövqeyi, Ukrayna tərəfinin Ukraynada baş verən hadisələr də əsasdır. Sədrəddin bəy, bundan sonra kimin Ukraynaya səfər eləyəcəyini gözləyirsiniz? Məsələn, Fransa prezidenti Emmanuel Macronun səfəri gözlənirdi, amma onlar rəsmi açıqlama verdilər ki, Emmanuel Macronun simvolik səfərləri reallaşa bilməz. Əgər nəyisə dəyişəcəksə, o zaman səfər eləyəcək. Hələ ki, belə bir hal gözlənilmir. Emmanuel Macronun Kiyevə səfəri məncə indiki şəraitdə mümkün deyil, çünki Fransada... Getsə yaxşı olar sizcə, hansı ölkə rəhbəri, lideri Ukraynaya səfər eləsə, diqqətləri daha çox cəlb edə bilər? İndiki şəraitdə Ukrayna
Amerika Birleşmiş Ştatlarının prezidenti Joseph Biden səfər etsə, daha yaxşı olar və daha məqsəd uyğun olar. Bilirsiniz, vaxtı ilə Rusiya Suriyanı dəstəkləyəndə Bəşər Əsədin hər kəs yox olduğunu, aradan çıxdığını deyirdi. Amma Bəşər Əsədin birdən gözlənilmədən Kremldə peyda olması dünyada ictimaiyyəti bir qədər şoka saldı. İndiki vəziyyətdə Ukraynaya Joseph Bidenin səfər etməsi bir mənalı şəkildə Ukraynanın qərb tərəfindən dəstəkləndiyini və Ukraynada Ukraynanın azadlığı, qərbin, Avropa İttifaqının azadlığı uğrunda, onun təhlükəsizliyi uğrunda mübarizə aparan Ukrayna xalqını tam dəstək nümayiş etdirmiş olacaq. Ona görə hesab edirəm ki, Bidenin tez-tez Ukraynaya səfəri başlayacaq. Çox sağ olun Sədrəddin bəy, biz sizə minnətdarıq ilkin ehtimallarınızı səsləndirdiyinizə görə. Birbaşa bağlantıda siyasi şərhçi Sədrəddin Soltanla söhbət edirdi. Şarl Mişelin hazırda Kiyev səfəri barədə bəzi müzakirələri apardıq. Ukrayna Rusiyanın hərbi itkilərini açıqlayıb, bu barədə Ukrayna Müdafiə Nazirliyindən bildirilib. Rusiya Müdafiə Nazirliyi də xüsusi hərbi əməliyyat başlayandan bugünə kimi məhv edilən hərbi texnikalar barədə statistik rəqəmləri təqdim edib. Qrafik təsvir hazırda ekrandadır və biz elə o rəqəmləri də sizə çatdıracağıq. Deməli, Rusiya Müdafiə Nazirliyi Ukraynanın itkiləri ilə bağlı qeyd edir. 2388 tank və digər zirehli texnika, 1029 artilleriya və mina atan, 2232 avtomobil texnikası, 256 YARS, 253 hava hücumundan müdafiə zenit raket kompleksi, 140 hərbi təyyarə, 105 hərbi helikopter, 496 pilotsuz uçuş aparatı, 86 radiolokasiya stansiyası. Və Rusiyanın itkiləri Ukrayna Müdafiə Nazirliyinin iddiasına görə 20.900 hərbçidir, 815 tank və 2087 ZTR, 391 artilleriya qurğusu, 1504 avtomobil texnikası, 136 YARS, 67 hava hücumundan müdafiə zenit raket kompleksi, 171 hərbi təyyarə, 150 hərbi helikopter və 165 PUA itkisi. Bir daha vurğulayaq, adı çəkilən texnikalar və rəqəmlər, saylar Rusiyanın itkiləridir. Ukrayna Müdafiə Nazirliyinin ayın 20-sinə olan açıqlaması bu idi. Rusiya Prezidentinin sözçüsü Dmitri Peskovun bir açıqlaması çıxıb qarşıma qeyd edir ki, biz Ukraynaya sənəd təqdim etmişik və cavab gözləyirik. Ukrayna tərəfi əvvəlki razılaşmalardan yayınır. Bu danışıqlara, yəni bu prosesdə danışıqlara mənfi təsir göstərir. Ukrayna Prezident ofisi isə Moskvanın sülh sənədi layihəsinə bağlı açıqlamasında bildirib ki, o sənədin Ukraynanın təkliflərinə əks mövqedə olduğunu daha doğrusu qeyd edirlər. Rusiyanın Ukraynaya hərbi müdaxiləsi nəticəsində ölən uşaqların sayı 205-ə çatıb. 373 uşaq güllə və qəlpə yarası, 578 uşaq müxtəlif dərəcədə bədən xəsarətləri alıb. Məlumatı Ukraynanın baş prokurorluğu yayıb. Belə, elə bu məlumatla da ikinci hissəni də yekunlaşdıraq. Birazdan üçüncü hissədə görüşürük. Fərqli mövzular müzakirə ediləcək. Biz yenilənən xəbərləri də sizinlə paylaşacağıq. Görüşürük birazdan, hələlik.